beşilliğe inkişaf istikametlerinin müeyyen edilmesi, Qarabağ İqtisadi Rayonunun ayrıca yaranması, bunlar hamısı onu göstərir ki, Azərbaycan öz rayonlarını azad etdikdən sonra onu, onların orada quruculuq işlerini, yeni inkişaf strategiyasını tərkib hissəsi kimi görəcəklər. Və bu rayonlaşma sxemi yeni nəfəs verəcək. Ağdamla Ağcabədinin əlaqəsi, Ağdamla Bərdənin əlaqəsi, Ağdamla digər rayonların əlaqəsi, Qarabağla, Qarabağın digər rayonları ilə, Respublikanın digər rayonları ilə əlaqəsi Qarabağın özünün inkişafına yeni bir təkan verəcək. Çox qısa bir müddət ərzində biz görürük ki, mobil şəbəkə operatorlarımız artıq aşağıdan azad olunmuş ərazilərdə fəaliyyət göstərir, milli radio dalğalarımız oralarda səslənir. Bu öz-özlüyündə cəmiyyətdə bir ictimai inam yaratmaq, bölgədə sabitliyin, həmçinin yeni reallıqların bir rəmzi kimi bir rol oynayır. O baxımdan da çox vacib bir faktordur. Dünyanın bir çox yerlərində istəyir post-konflikt dövrü olsun, istəyir hansısa təbii fəlakətdən sonraki dövr olsun. Həmişə ən birinci bərpa olunan, investorların ən tez axışdığı sahələrdən biri məhz İKT sektorudur. Bu baxımdan həmin ərazilərdə İngilislərin bir sözü var, enabling environment, bu dəstəkləyici mühiti yaratmaq və investorların cəlb olmağı baxımından çox mühüm faktordur.